Prezident İlham Əliyev Amerika Birleşmiş Ştatlarının prezidenti Joseph Biden'a məktub ünvanlayıb. Dövlət başçısı 4 iyul müstəqillik günü münasibətilə Biden'ı və Amerika xalqını öz adından Azərbaycan xalqı adından təbrik edib. Bildirilib ki, 30 ildir Azərbaycanla Amerika Birleşmiş Ştatlarını dostluq və tərəfdaşlıq münasibətləri birləşdirir. Biz ilk gündən ölkəmizin müstəqilliyinə, suverenliyinə və ərazi bütövlüyünə Amerika Birleşmiş Ştatlarının dəstəyini yüksək qiymətləndiririk. Məktubda qeyd edilir ki, ölkələrimiz arasında qarşılıqlı faydalı əməkdaşlıq iki tərəfli və çoxtərəfli müstəvidə uğurla davam edir. Beynəlxalq təhlükəsizliyin təmin olunması və terrorizmə qarşı mübarizədə uzun müddətdən bəri davam edən birgə fəaliyyətimiz məmnunluq doğurur. Enerji təhlükəsizliyi məsələlərində ölkələrimizin sıx əməkdaşlığı, həyata keçirdiyimiz iri miqyaslı transmilli layihələrdə Amerika Birləşmiş Ştatlarının yaxından iştirakı və hərtərəfli dəstəyi müvəffəqiyyətimizin əsas amillərindəndir. Dövlət başçısı qeyd edib ki, bu gün Azərbaycanla Amerika Birləşmiş Ştatları arasında bir sıra mühüm sahələrdə strateji tərəfdaşlıq səviyyəsinə yüksələn əməkdaşlığımız siyasi əlaqələrimizin də genişlənməsinə şərait yaradıb. Ölkələrimizin enerji, təhlükəsizliyi və terrorizmə qarşı mübarizədə əməkdaşlığı nümunəvi xarakter daşıyır. Cənubi Qafqazda davamlı sülhün, iqtisadi tərəqqinin bərqərar olması üçün əlverişli şəraitin formalaşdığı bir zamanda biz Amerika Birləşmiş Ştatlarının Ermənistan-Azərbaycan münasibətlərinin normallaşdırılmasında, kommunikasiyaların açılmasında, insanlar arası təmasların yaradılmasında mühüm rol oynaya biləcəyinə inanırıq. Eyni zamanda tərəfimizdən təqdim olunan 5 prinsip əsasında Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin hazırlanması prosesinə Amerika Birləşmiş Ştatlarının dəyərli töhfə verə biləcəyi qənaətindəyik. Məktubda qeyd edilib ki, işğaldan azad edilən ərazilərimizdə Ermənistan tərəfindən bastırılmış minalar burada apardığımız bərpa və yenidən qurma işlərinə ən böyük əngəl olaraq qalmaqdadır. Biz mina təmizləmə işində Amerika Birləşmiş Ştatlarının ölkəmizə göstərdiyi yardımı təqdir edirik. Ermənistan-Azərbaycan münaqişəsi zamanı itkin düşmüş 4000-ə yaxın soydaşımızın taleyinin aydınlaşdırılması məsələsində də ölkənizin dəstəyinə böyük ümidlər bəsləyirik. Prezident bildirib ki, Azərbaycanla Amerika Birləşmiş Ştatlarını birləşdirən dostluq və qarşılıqlı faydalı əməkdaşlıq münasibətləri xalqlarımızın mənafelərinə uyğun olaraq birgə səylərimizlə bundan sonra da müvəffəqiyyətlə davam edəcək və genişlənəcəkdir.